dersen, dilersen gelme ışık saçan rüya rüya. Hayallara nur çilersen, çilersen perde perde uçan rüya rüya. Programımızı güzel musiqiyle başladık. Azerbaycan musiqisini yaşadan, bize sevdiren, onu dünyada təbliğ eden xalq artisti Niyamettin Musayev. Alqışlarımız sənətkar üçün. Bugün odur səbəbkar. Bəli, səbəbkarın özü. Gözəl mahnısıyla, illərə meydan oxuyan mahnısıyla, sənətiylə, sevimliliyiylə bugün yanımızdadır. Və anladığınız kimi ötən günlərin bugünkü buraxılışı şöhrət orijinli sənətkarımıza həsr olunub. Bəli, gəl verilişimizin əvvəlində Niyamettin müəllim haqqında hazırlanmış bir sujetə baxaq. Sonra qonaqlarımızı təqdim edərik və söhbət. Bənzərsiz ifası Qanlı Zəmi bədii filmində yer alıb. Alama değil, alama değil, balası gelen. Qeyri-adi görünüşüyle kino rejissor Əbdülmahmudovun diqqətini cəlb eləyən müğənni, Gecə Qatarında qətil filmində mafiya üzvlərindən birinin obrazını yaradıb. Adı musiqi tariximizə yenilikçi kimi daxil olan Niyamettin Musayev, Əhməd Bakıxanov, Baba Salahov, Həbib Bayramov kimi sənət fədailəri ilə çiyin-çiyinə çalışıb. Sənətkarın xoşbəxtliyi onun xalq tərəfindən sevilməsindədir. Bu məhəbbəti qazanan Niyamettin Musayevin musiqi sahəsindəki xidmətləri dövlət tərəfindən yüksək qiymətləndirilib. Ulu Öndər Heydər Əliyevin sevimli müğənnisi 1991-ci ildə Naxçıvan Muxtar Respublikasının əməkdar artisti, 1998-ci ildə Azərbaycan Respublikasının xalq artisti fəxri adına layiq görülüb. O, 2000-ci ildə şöhrət, 2020-ci ildə isə əmək ordeni ilə təltif edilib. Eşq olsun sənətkara. Keçdiyi böyük yaradıcılıq yolundan bəzi məqamları əhatə elədik. Və orada daha çox 1995-ci ildə
çekilmiş verilişdən fragmentleri gördük. O verilişin aparıcısı mən idim. Və biz orada eyni zamanda Heydər Əliyevlə görüşdə gördük. O görüşdən sonra Heydər Əliyevin Milli Liderin ad günü üçün 95-ci ildə sizin konsertinizi Azərbaycan televiziyasında hazırladıq. Konsert verilişiydi. Və qismət bir də 27 il sonra bugünəymiş. Salih verilişi aparmağa. Qonaqlarımızı təqdim eləyək. Dəyərli şairlərimizdən biri Niyamətdin müəllimin burada hər kəs yaxın dostudur. O cümlədən Yusif Nəğməkar. Xalq artisti Məlikə Əsədova. Bəstəkar. Deyəcəm bəstəkar. Əməkdar mədəniyyət işçisi Rauf Məmmədov studiyamızdadır. Və şairə Zemfira Əlişqızı. Hamınızı xoş gördük. Xoş gördük sizi, xoş gəlmişsiniz. Başlayaq Niyamətdin müəllimdən. Bugün onun günüdür. Baxın, Niyamətdin müəllim, Niyamətdin Musayev deyəndə xəyalımız 70-ci illərin əvvəllərinə gedir. Şahnaz harayını, Şahnaz təsnifini xatırlayırıq və siz o zaman muğam oxuyurdunuz və daha çox bu təsniflə tanındı, elə deyilmi? Röya sonralardan yarandı. Muğam müsabiqələrində bayaq sujetdən eşitdik ki, orada da iştirak eləmişdiniz və çox samballı münsiflər heyəti vardı orada, siz qalib olmuşdunuz. Niyamətdin müəllim, uşaq yaşlarında mı musiqiyəsinin həvəsiniz var idi ki, sonra birdən-birə gənc vaxtında bu qədər böyük uğur qazandınız? Uşaq vaxtından, mən məktəbə birinci sinifə gedəndə, hətta bədi öz fəaliyyətdə iştirak edirdim. Əvvələ mən təşəkkürünü sizə bildirim ki, çox sağ olun, o diqqət sizə görə təşəkkür edirəm ki, mənə dəvət eləmiş bu gözəl sənət adamları ilə, xalqımızın sevilən insanları ilə, sənətçiləri ilə. Əlbəttə, uşaq vaxtı mən musiqiyə daha da meylim çox idi. Mahnılar oxuyurdum, radio qulaq asırdım. O vaxtlar. Özünüz istəmişsiniz də, evdə musiqiçi yox idi. Yox, bizim də musiqiçilər yox idi. Sizdən sonra çıxdılar. Amma rəhmətli qardaşımda da, atamda da səs olub, yaxşı səslər olub. Evdə özləri üçün ifa edib, amma bu sahəni xidmət eləmirlər, ticarətçi olublar hər ikisi. Atam da, qardaşım da. Yəni, musiqi sahəsi məndən başlayıb. Həla. Və xidməti olum. Maraqlı bilsiniz nədir, Niyamətdin müəllim? İllər sizin şöhrətinizin üstünə şöhrət gətirdikcə, siz insani dəyərlərinizdən aralı düşmədiniz. Yəni, o şöhrət azdırmadı, çaşdırmadı sizi. Və bu, doğrudan da sizi fərqləndirən cəhətlərdən biridir. Bunu mütləq qeyd etmək lazımdır. Bunu dostlar daha gözəl bilər. Onlar bu barədə daha yaxşı danışarlar. Yusif müəllim, gəlin sizlə ilə davam edək söhbətimizə. Poema yazmışsınız siz Niyamətdin müəllim haqqında. İllərə söykənən dostluğunuz var, əməkdaşlığınız var. Danışın bizə Niyamətdin müəllimdən. Niyamətdin müəllim haqqında danışmaq üçün saatlar yox, günlər, aylar lazımdır. Çünki bizim xatirələrimiz o qədər zəngindir ki. Bəli. Ona görə də mən bütün varlığımla qısa danışmağa çalışıram. Amma qısalıqla da hər şey başa gəlməyəcək. Siz başlayın. Məsələn, Röya mahnısını oxudun. Bəli, bəli. 1978-ci ildə bu ansambl yarananda, hətta böyük şairimiz Bəxtiyar Vahabzadə demişdi ki, ay Niyamətdin müəllim, bu nə gözəl addır seçmişsən. İndi özü deyər, özü danışar, yer gələndə onu. Yəni, mən buna şahidəm. Bu röya çox maraqlıdır. Yəni, ansamblın adı röyadır, ansamblın. Və o röya mahnısının sözlərini də mən yazanda, o vaxt Niyamətdin müəllim mənə dedi ki, gəl gedək filarmoniya, biz bu sözləri baxaq görə piyano ilə necədir. Getdik, 17 nömrəli otaq idi də, ikinci mərtəbədə. Hə, yuxarıda. Yuxarıda, 17 nömrəli otağa keçdik. Yanının arxasına keçdi Niyamətdin müəllim və elə oradaca başladı onu bəstələməyə. İki variantda bəstələdi. Röya bir başqa cür bəstələnmişdir. Sonra da bu ritmdə. Bu axırıncı ritmi bunu özü bəyəndi, özü saxladı. Yəni, belə yarandı röya. İndi oxuduğu röyadan gedir söhbət. Ansamblın adından gedir söhbət. Nə üçün adı röyadır? Röya da, indi Niyamətdin müəllim özü danışsa daha yaxşıdır. Bir xəyaldır, bir yuxudur. Bu həyat özü bir röyadır. Musiqinin özü də bir röya kimi qalır sonra, bizdən sonra, insanlardan sonra. Bu, nə bilim, hələ röya haqqında gələk saatlarla danışaq. Ondan sonra da Niyamətdin müəllimin özü ilə dostluğumuz, o da çox uzun söhbətdir. Amma Yusif müəllim, sözünü də kəsirəm. Röya yaranına qədər o Şahnaz təsnifi ilə məşhurlaşanda siz o Az Naz, Şahnaz... Şahnaz, Ah Naz.
Adlı poemanı yazmışdınız, elə deyil mi? 1991-ci ildə. Onda siz Niyamettin müəllimi tanıyırdınız mı, yoxsa onun səsinə vurularaq mı onu yazdınız? Mən tələbə ikən tanıyırdım onu. Hələ tələbəlikdən qabaq, heç ali məktəbə daxil olmamışdım. Onda o Şahnaz təsrifini eşidəndə mən çox təsirlənirdim ki, ilahi, bu nə səsdir, bu nə yenilikdir, bu nə haraydı, bu nə qəmdir. Bu qəm insanı qəm çəkməyə çağırmır. İnsanı yaşamağa səsləyir. Qəmə bax sən. Onun fəlsəfəsini mən hiss edirdim o vaxtlar ki, bu başqa bir məsələdir. Ona görə də mən o sənətə vurulmuşdum. Mən heç kəs maraqlandırmırdı ki, get tanış ol filan. O söhbət yox idi. O mahnəyə vurğunluq, o melodiya vurğunluq, o səs təzə səsdir. Bax, məsələn, indi yenə dedirəm, söhbət o qədərdir ki, bilmirsən haradan başlayır. Bəlkə bir parça poemadan yazdınız. Həmin onu demək istəyirdim. Poemada, hə, siz onu demək istəyirsiniz. Amma bizə şey deyim, sonra birdən deyə bilmərəm. Bax, rəhmətli Niyamettin müəllimin rəhmətli anasını tanıyırdım. Xınaş ana da, Xınaş ana. Hə, onunla mən söhbət eləmişdim. Onda kirayə qaldılar, çoxdan söhbətdir, Yasamalda. Onun səsini mən dinləyəndə heyrətləndim ki, ilahi, ona görə Niyamettinin belə səsi var. Səs elə bil ki, bir teldən yox, dörd turbadan, dörd teldən çıxırdı. Bax, o səs mənim yadımdadır. Ondan sonra dedim, hə, elə Niyamettin müəllim səsi. Səs möcüzədir, qardaş, bu səs verilib. Bugünə qədər elə səs yoxdur. Hətta bir incəliyi deyib isə, bəzən görürsən, parodiya eləyirlər müğənniləri. Çalışırlar ki, Niyamettin müəllim parodiya eləsinlər. O səsi tam verə bilmirlər. Düz deyilirlər, amma o səs vermək mümkündür. Çünki o səsə Allah verir. Hər kəsin özü kimi səsi də təkrarsızdır. Bəli. Amma o səs olmayan materialdır. Bax, bunu tapa bilmirik biz bugün. Yoxdur müğənnilərimizdə. Hər əslində ayrı cürdür. Məni bugün təsirləndirən odur ki, bu səsdən daha geniş istifadə eləmək lazımdır. Kinolarda istifadə eləmək lazımdır, görüşlərdə istifadə eləmək. Nə bilim, böyük ədəbi məclislərdə. Çünki bu səs, bu material yoxdur daha, ay qardaş. Bu səsə heykəl qoyulmaz. Söz vermişsiniz, biraz oxumağı orada. Ən maraqlı hissəsindən. Ahnaz, Şahnaz. Bu elə belə oxunan zil Şahnaz oxuyurlar, muğam, o döy. Şahnaz təsnifində olan o haray, o səs, insanı yaşamağa, nikbinliyə səsləyən ahdan gedirir söhbət. Yoxsa ah çəkib bədbirləşməkdən yox. Yəni, bir parça oxuyum da, çoxdur. Əlbəttə. Əzbər yerə də deyərəm. Təbii ki, bir hissə, kiçik bir hissə. Bu nə fəryad, bu nə yanım, bax, ilk dəfə eşidəndə yaşadığım duyğulardır. Səsinə qaynadı qanım, əridi həsrət dumanım, sığal çəkdi ruhuma yaz, qardaş. Şahnaz oxu, Şahnaz. Sədan gəldi, qəm ötüşdü. Sədan gəldi, bu nə işdi? Çəmən özü elçi düşdü, bülbül eylədi gülə naz. Hə, gözəl. Qardaş, Şahnaz o. Həmişə gül bülbülə naz eləyir. Bəli. Amma bu insan oxuyanda bülbül eylədi gülə naz. Bəli. Qav gətirməz dərdəsinə, dərd görməyən dərdəsinə, barmaq basma pərdəsinə, ağı köhlü sinəmdir saz. Bəli. Qardaş, Şahnaz oxu, Şahnaz. Çox sağ olun, Yusif müəllim. İndi Məlikə xanımla da danışaq. Məlikə xanım bayaqdan diqqətlə baxır. Mən bilirəm ki, sizin yol səfərləriniz, sərgüzəşləriniz, dövlət tədbirlərində birgə çıxışlarınız, bərabər səhnə paylaşmalarınız çoxdur sözünüz danışmağa. Buyurun, Məlikə xanım, eşidək sizi. Təbii ki, mənim üçün xoşdur böyük sənətkar haqqında fikirlər söyləmək. Sənətkar olmaq olar, amma gözəl insan da olanda ikisi bir yerdə hər zaman qəlblərə həkk olunur o insan, o sənətkar. O da təbii ki. Və bir də barmaqla sayılan sənətkarlar olar ki, illər görürsünüz neçənci ildən, 68-dən bu yana deyirsiniz ki, nə qədər illər keçib, Niyamettin müəllimi bu günləri balaca uşaq da tanıyır, orta nəsildə, yaşlı nəsildə eyni şöhrəti saxlayır, eyni sevgini saxlayır tamaşaçılar içərisində. Hər yerdə Niyamettin müəllimi görəndə hamdır Niyamettin Musayev. Təkcə Niyamettin demirlər, Niyamettin Musayev. Bu həkk yolundur xalqın qəlbinə, öz izi ilə, insanlığı ilə və ən böyük sənəti ilə. Niyamettin müəllimlə mən də hamı kimi uşaqlıqdan sevmişəm, sənətinə hürmət bəsləmişəm. Amma bizim tanışlığımız Lütfü Məmməd bəy ilə o zaman 31-32 ildir belə.
Yad qızından sonra o vaxt mən mahnılar oxuyurdum, mahnıyla gəldim. Ya Lütfü müəllim dedi ki, hətta tamaşalarda musiqidən də istifadə edirdilər. Niyamətdin müəllimin gedək ansambulunda. Dedim, ay nə gözəl, əlbəttə ki, sevə-sevə. Getdik, onda evinin yanında özü üçün studiya kimi bir yer qurmuşdu. Ansambulundan hər həftə neçə dəfə məşqlər eləyirdi. Bax, bizim tanışlığımız ilk oradan başladı. Sonra ailəsi ilə birlikdə. O qədər gözəl insandı ki, balaca uşaqla uşaq kimi. Qəlbi çox gözəldi. Sənəti göz qarşısındadır. Amma qəlbi görmək olmur tamaşaçılar. Amma qəlbi çox-çox gözəldi. Bax, məni insanlarla birləşdirən uzun ömürlü dostluq eləməyə, yəni mənim də xarakterimdə o xarakter var ki, məni insana insanın xarakteri. Nə pulu dostluğa yaradar, nə vəzifəsi, mənə ancaq insanın insanlığı. Mən Allahı sevən insanam. Kimdə ki insanlıq varsa, o insanı şöhrətə yox, pula yox, vəzifəyə yox, insanlığı bağlayır. Bax, Niyamətdin müəllimlə mənim dostluğumu onda olan insani keyfiyyətlər bağlayır. Və biz çox qastrollara getmişik biz birlikdə. Yadınıza salın, sizə də deyirəm hamıya da, maraqlı bir əhvalatlar, hadisələr varsa onlardan da danışaq bugün. Hə, mənim əhvalatlı iş, çox deyə əhvalatlar. Bax, gördüyünüz kimi bizim bir yerimiz boşdur və növbəti qonağımızı dəvət edirik studiyaya. Böyük məmnun. Niyyətlə, bax, elə bayaq danışılan mahnı, oxunan bu mahnı, o röya kəlməsi bu adamın həyatının, taleyinin əsas həriflərinə və sözünə çevrildi. Beləliklə, Respublikanın xalq artisti röya. Bravo!
Bravo. Bravo. Ben sizi hoş gördüm. Ben Röya görüşüm gel, diyeyim. Hoş ya, geldin. Hoş geldin Röya. Hoş görüştük. Hoş buyurun. Görüştük. Hoş geldin. Güzel. Bizim güzel. Azizimiz. Nihamettin Meryem'i sevmeyen adam yoktu da. Çok kendisi bir hoş görüştük. Çok sevinirim ki siz yaşayan dövrde dünyaya gelmişim. Ve bu gecede de iştirak ediyorum. Eyvallah. Çok hoş oldu benim için. Demek Röya zeng edip deyende ki Nihamettin Meryem hakkında veriliş edirik. Röya deyir ki ben oradayım. İkinci söz olabilmez. Böyle aha, bir böyük sevgi var. Aha. İndi onun səbəbini soruşaq ki, nədən bu qədər coşquyla, bu qədər ürəklə gəldi verilişə Röya? Buyurun. Biz ailəlikcə sevirik. Mənim üçün doğrudan da sənətkarın sənətkarıdır. Ona görə ki, anamın xatirəsidir, atamın əzizidir. Gözümüzü açandan biz ailədə ancaq onun mahnıları, onun stili, onu çox sevmişik. Bir də adım da Röya qrupundan gəlib. Bəli, anam... Orada mı götürüb qoyublar? Bəli, onun Nihamettin müəllim fanatıdır. Hələ bir əndə sir var onu mən açacaq. Bir sir də var. Hələ bir sir də var. Buyurun. Ayxan da mənim nəvəmin adıdır. Bəli, bu keçən sifir biz əyləşdirdik ki, sən Röya Ayxan götürmüsün. Ad da, familiya da, ikisi də mənim. Qızımın adı, Röyanın o uşağının adı Ayxandı, oğlunun adı Ayxandı. Deməli, Röya Ayxan sizdə deyib ki, var. Allaha qurbanım, çox, çox həbəli. Özü yazdığı yazıdır və bugün çox sevindim. Ona görə bir kəlmə deyən kim, dedim ki, mütləq, mütləq gələcəm. Röya, bundan sonra baxın, indi nəsildə, qohum əqrabada kim doğuldu, neyin adı, ad məsələsində sizdə. Mən belə başa çıxdım, Nihamettin mənim, baxın. İnşallah bir gündə mənim adımı qoyarlar. Siz də bilmirəm onu. İnşallah, nə gözəl. Həm tatar, həm uyur, tarixlər, həm yaşır, adəli, həm özdə, yüzləri, qardaşı, qardaşı. Ne güzel geçiş bağlar, o dağına gülmüş bağlar. Yüzünü bir kaçan kaçanım o, turmalar görecekti. Yüreklerde sevin yaşar, sevin yaşar. Aşk verken ne koşar, ne koşar. Rauf müəllim, sizlə davam edək verilişimizi. Siz həm bəstəkar kimi təqdim etdik, eyni zamanda jurnalistsiz, müxtəlif televiziyalarda verilişlər hazırlamışsınız Nihamettin müəllim haqqında. Yəni, onun həm tərcüməyə halını gözəl bilirsiniz, eyni zamanda dostluğumuz var, elə deyilmi? Ümumiyyətlə, Nihamettin müəllim mən niyə çox istəyirəm? Mən 93-96-cı illərdə Azərbaycan televiziyasını işləyəndə, orada mən Nihamettin müəllimə tanış oldum. Yadınıza gəlir, sizin bir mahnınız vardı, Qısas qiyamətə qalmasın. Onun talandı torpağımız. O çox belə fəryatlı mahnı idi. Ağır günlərin həyatından bəhs edən bilim. Orada bir arzu var, istək vardı.
Ondan tanıyırdım ben Niyamettin Məlimi. Klipi getirip gelmiştiniz, təqdim elədiniz ve bizim həminki dövrdə onu mütəmadi olarak gösterirdi, gefirdi. Niyamettin Məlim, ben məndən sorsak Niyamettin Məlimi niye çok istiyorsan? Birinci onun mədəniyyətini görə. Sənəti böyükdür. Novatordur, yenilikçidir. Evvela sənətdə qalmaq için nəsə bir eləməlisən də. Elə boş-boşuna gəldim, oxudum, getdim. Elə olmur. Sənətdə nəsə bir yenilik eləməsən, mümkün deyil. Bax, o novatorluq gəldi. İstər geyimində, istər ifasında, hər şey, ansamblın özündə falan. Amma həmişə onu deyirəm ki, Niyamətdin, mən sizinlə danışanda utanıram. Aha. Dünya, dedim, siz o kadar mədənisiniz ki. Siz o kadar yerini yurdunu bilen adamsınız. Misal üçün, olur da adam əsəbləşə bilər ve kışkıra bilər adam. Niyamətdin Məlim daxil harayı var. Onun mahallarına sirayet edib. Misal üçün, ola bilər ki, misal üçün, bir belə haraylı mahnut da talandı torpağımız. Qaraldı çırağımız. Çıraq, onu kışkırmaq da olar da. Amma o daxili bir səs var. İçində de onu ağrını göstərir. Hətta ona deyir ki, Allah Teala... O hissiyatdır da, içeriden gelen hissiyat. Bak, içeride Allah Teala da, o bir kışkıran adamı yok. Susan adamın nalesini daha çok eşidir. Bu bir vergidir, bir Allah vergisidir ki, Allah sana size... O, daxili feryadını çatdırır. Daxili feryadla siz mahalları çatdırabilir. Bu da böyülük. O kışkırmanla değil. Bəzən ilk adam dava eləndə, hansı ki çok kışkırdır, buna bakın, necə bu özün pis apar. Amma o balaca ki, səslə danışır ki, ayıb olsun. Belki bu haksız ya. Onu eşidirlər. Onu eşidirlər. Valla böyle bir onu eşidirlər. Bildiniz? Ona göre de mesela ben hiss eləmişəm ona evvela geyimi, tərzi, özünü aparmağı, necə davranışı insanlar çox səmimi adamdır. Bu Niyamətdin Məlimdə sözə... Ürək olmalıdır da onun için Rauf Məlim. Sözə necə simicli yoxdur onda. Misal üçün həmişə mənə demirəm bir mahnı yazanda mənə deyirdi ki, deməyə də bilərdi. Niyə deməlidir ki mənə? Onun böyülüyüdür. Onu yaxşı yazmışsa, bir gün mənə belə elədi. Sonra sevgahları necə yazırsan? Özü min dənə sevgah yazmışsa. O da maraqlıdır da. Çünki sevgah üstündə nəğmələr çətindir yazma. Çox nəğmələr yazılıb. Hara çəksə oxşarlıq əmələ gələcək. Amma Raufun yazdığıları elə maraqlıdır ki, heç oxşarlıq olmur. Onu Allah, onu deməyət bilərdi Niyamətdin Məlim. Bu həqiqətdir. Onun mahnı xoşum gəlib. Uyma hər zülfü qara, sevgili canana könül. O zətasızlar edərlər, səni divana könül. Onu orada bir dənə... Uy məhəzül füqara, sevgili canana kön. Bu içərdən gəldi. O sevdi cəmaata. O qışqırmaq lazımdır. Elə siz də içərdən gəldi ya. Rafun həqiqətən alasıydı ki. Biz deyil sizdə də. Rafun istər vətənpərvər nəğmələri, istər məhəbbət nəğmələri. Hamısı gözəldir də tarixdə qalır. Amma siz Rauf Məlim mahnılarını oxumamısınız deyəsən. Mən oxumamışam, amma çox ürəyimə yatan axırıncı, sonuncu nəğməsi də ki Qarabağ Azərbaycan. Görsən ki, Mələ xanım oxuyur. Bir də mən sizə salam göndərirəm. Bizim xalqımızın qüdrətli sənətkarı, gözəl sənətkarı, hamımızın sevimlisi, ya şəxsən mənim dünya olan Zeynəb Xanlarovanın salamını gətirmiş. Bəli, bəli, çox sağ olun. Mən dedim ki, o verişdə olacağım. Dedim, mənim ona böyük hörmətim var. Xahiş edirəm, onu ona çatdırasınız ki, mənim də salamlarımı, diqqətimi, məhəbbətimi ona yetirəsiniz. Çox sağ olun, çox sağ olun. Mənim borcumdur. Deməli, sağ olun. Belə salamlar da çatır burada özün vanına, qəşəng sözlər də deyilir, hələ nələr var qabaqda. Zeynəb xanım, buyurun, bayaqdan oturub baxır hamıya, ürəyi partlayır, istəyir danışsın, nəhayət gəldi sizə. Təşəkkür edirəm. Qaldı Niyamətdin Məlim haqqında danışmaq, sözün açığı o şairlərin bir sözü vardı, deyir sözün bitdiyi yerdə. Niyamətdin Məlimin haqqında danışmaq üçün gərək özün bir dərya olasan ki, o Niyamətdin Məlimin əhatəsi olan o dəryaya sən də bir damla nəyisə götürüb içə biləsən. Niyamətdin Məlimlə mən çox səfərlərdə olmuşuq və ilk öncə onu deyim ki, Niyamətdin Məlim, Yusuf Məlim deyim ki, təkrarsız bir insandır və onun o səsi mənə elə gəlir ki, heç vaxt təkrar olmayacaq və o səsə yanığı
məni Niyaməddin müəllimə yaxınlaşdırıb. Düzdür, Niyaməddin müəllimi mən tanıyanda artıq yəni əliş qızı olaraq tanınırdım və çox mahnılar yazılmışdı. Elə Rauf müəllimə də təşəkkür edirəm ki, mənim sözlərimi mahnı yazıb. Amma içimdə həmişə bir niskil vardı ki, nə vaxt əlim çatacaq. Çünki mənim tələbəlik illərim Şahnazın o ən dəbdə olan vaxtına düşmüşdü. O səsdəki yanığı məni özünə çəkirdi. Düzdür, biz qohum da olsaq, ona əl çatmaz insan kimi baxırdım. Necə qohumluğunuz var? Və elə oldu ki, biz təsadüfdən mənim yaradıcılıq gecəmdir, yoxsa bilmirəm, bir görüş olacaqdı. Kitabım Niyaməddin müəllimin əlinə çatıb və oradan mənim sözlərimə bir mahnı yazdı. Salih bəlkə də inanmazdı Nailə xanım. Mən o qədər sevindim həmin günü. O qədər sevindim ki, axır ki, nəhayət mənim sözlərimə də bir mahnı yazdı. İstər bəstəkar kimi, istər müğənni kimi, istər insan kimi Niyaməddin müəllimin haqqında deyiləcək sözü hələ də mən tapa bilmirəm. Özdə gözəl mahnıları var. Hansı sözü tapım deyim ki? Gözəl mahnıları var. Mahnılar deyəndə ki, hansı müğənnini axtarsan onun repertuarında mümkün deyil ki, Niyaməddin müəllimin mahnısı olsun. Bəlkə də oxuyur, heç özü bilmir Niyaməddin müəllimin mahnısı. İndi var da, bizdə hərdən olur ki, mahnı oxunur, mahnının müəllifləri qeyd olunmur. Elə bütün türk dünyasında oxuduğu bu qala daşlı qala. Bəli, bu qala daşlı qala. Mən də ona gələcəkdim. Onu, bütün türk dünyası. Türklər, bax, Türkiyədə olanda o mahnımız olsa da oxuyurlar. Bizi görən kimi o mahnı oxunur, amma bilmirlər kimindir. Mən elə olub dəfələrin demişəm ki, bu mahnını yazan insanla yaxınıq, belə deyir, ay, siz necə xoşbəxt insansınız ki, o mahnını yazan bəstəkarla siz birlikdə... Elə burada da, Azərbaycanda da neçə illər elə, indi bu son zamanlarda deyil. Heç Niyaməddin müəllim onu qeyd eləmirdi heç bir verilişdə. O vaxtı mənim gözəllik işığı verilişim olanda mən xüsusiliyə qeyd elədim. Çünki çox insan bilmirdi. Hamı elə bilirdi xalq mahnısı. Bu qala daşlı qala, amma bildirdi ki... Və mən hər dərəmişə Niyaməddin müəllimə deyirəm ki, Niyaməddin müəllim qurban olum, işləyək də. İnanırsınız, o ötən günə heyfim gəlir ki, yəni təkrar olmayacaq, bir də olmayacaq o mahnılar. İnanın, bilirsiniz niyə? Orada milli üslub var. Bizim millətin o qanında olan bir özümüzün mentalitetimiz var, musiqi mədəniyyətimiz var. O Niyaməddin müəllimin mahnılarındadır. Baş alıb gedir. Ona görə o mahnılar sevilir. O mahnılar heç vaxt unudulmayacaq. Günüm arda qalmışsa. Bütün mahnılar yazdı. Tumurcuqlar göyərik, elimizə bahar gəlir, qəlbi şiran köy gəlir. Günüm arda qalmışsa. Göyüzü narın narın, hər dil dağın qarın, o məsum baxışların, gülüm arda qalmışsın. Rauf müəllim, o qədər yerində oxuduz. İndi gələcək müğənni də məhz Niyaməddin müəllimin repertuarından məşhur olan bir mahnını oxuyacaq. Çox gözəl oxuyub, çox ürəkdən oxuyub. Respublikanın əməkdar artisti Mətanət İskəndərli öz mahnısı ilə gəlir. Aparaydım seni ben.
seni her an, her zaman görme üçüm sevgilim. Geceler ay olaydım, gündüzler gün olaydım. Senin güzelliğinden seher akşam, her sabah dilsiz güzgün olaydım, olaydım. Güzgün olsaydım eğer, gelin sizi salamlayıram. Eyləşin benim yerimde əzizimiz. Mən çok şadam ki, böyük bir sənətkarım bugünləri. Ona həsr eləmişiz, onun yaradıcılığına yığışmışıq. Onun işığına yığışmışıq bugünləri. Çok sağ olun, İctimai Televiziya sağ olsun. Belə böyük sənətkarı bugünləri bu cür hörmətlə onu biz vəsf eləyirik, necə deyərlər. Buradakı bütün sənət dostlarım hamısını salamlayıram. Ümumiyyətlə, yəni bütün müğənnilər, mən deyərdim ki, bütün müğənnilərin dilində Niyaməddin Musayevin mahnıları hamısı əzbərdir. Yəni, elə bir müğənni mən tanımıram ki, onun mahnılarını oxumasın və yaxud toy məclislərində və yaxud öz tədbir konsertlərində. Mən yəni, belə hesab edirəm ki, hamı o mahnılarını çox sevir. Özdə ki, Niyam müəllimin səsi bir var deyirlər ki, ana laylası. İnanırsınız bu sözü özüm tapmışam, şairliyə eləmişəm. Şairdən özür istəyirəm. Onun səsi ata laylasıdır. Canaycan. Ata laylası. Gözəl ata mahnısı da var. Bəli. Ataları da laylası. Onu özüm kəşf eləmişəm. Ata laylası. Sən deyəcəksən ana laylası. Özəl Niyaməddin müəllim muğam ifaçısı olub. O şahmaz təsnifi deyin hardadır, o daha dillərdə əzbər idi. O muğamdan gəlib bu janır, bu yol onun yoludur, öz yoludur. Muğamdan, yəni bu estrada. Milli estrada. Milli estrada, ay sağ olun. Milli estradan yaradanlardan. İlk ay sağ olun, ilk milli estradanı Röya ansamblıyla, yəni bu yol onun yoludur. Və o yolla da başladılar müğənnilər onun bu yolla davam eləməyə. Özdə ki, onun mahnıları o qədər duyğulu, o qədər ürəyə yaxın, ruha yaxın, elə bir mahnısı yoxdur ki, o sevilməsin. Düzdür. Elə baba oxuduğunuz mahnıda çox güzel. Tumurcuqlar göyərim. Ay, sağ olun. Gözlərin aladır. Neynim? Soram.
taşıdım. Kölgem kadar. Kölgem kadar yakınsan. Dünya sonra, senin, dünya benim. Dünya senin, dünya benim. Daha onun hakkında xüsus danışacağım. Ana laylası. Ana laylası. Sizdeki sesiniz sizin ata laylası. Elə bende, elə siz bayağıdan beri. Bak təsəvvür edin, Arazam, Kürə bəndəm. Bir tərəfimizdə ata laylası, yatırılacağız. Fikir verirsiniz, Arazam. Mən onu bu vaxta qədər elə bilirdim ki, xalq mahnısıdır. Arazam, Kürə bəndəm. Mən onu həmişə, mən yox, çoxları onu elə bilirdilər. Arazam, Kürə bəndəm. Onu bak, Arazam, Kürə bəndəm. Bülbüləm, Gülə bəndəm. Dindirməyin qəmliyəm. Bir şirin dilə bəndəm. Elə bəndəm, elə bəndəm. Bir şirin dilə bəndəm. Elə bəndəm, elə bəndəm. Bir şirin dilə bəndəm. Deyirəm Niyam müəllim, Niyaməddin müəllim. Nə yaxşı siz varsınız. Allah sizə can. Özü də ki. Niyam müəllim sözü o qədər fikir verir. O bizim sözün özündə yanğı da var. Musiqi ilə də bir yerdə eləvə təşkil edir ki, elə bilirsən ki, o mahnıları min ildə eşidirsən, yenə də doymursan. Elə bir musiqinin özündə bir qəribəlik var, musiqinin özündə bir yanğılıq var. Üzr istəyirəm, şairsiz, məmzalçı, əlbəttə ki, mahnı sözə yazılmalıdır. Bəli. Sözdən adam ilham alır, o sözdə sən mahnı yazırsın. Mənim xoşum gəlmir ki, mən melodiya yazmışam, ona sənin kimin özləri var, özləri bilərlər. Onu mən deyə bilmərəm, ancaq mən həmişə deyirəm ki, gələ sözdən ilham alasan da, amma bir də var ki, baxırsan, qoyursan da qabağımız, üç dənə adam mahnı yazırıq. Ola bilirsin ki, mən ona başqa prizmadan baxıram, bax, o onu tapır. Hmm. O onu tapır. O da bir Allahın vergisidir, lütfüdür. Bəli, sözdür. Ki, sən bunu tap, əslində, bunu yaz. Əslində, mahnının canı sözdür. Əsas. Niyaməddin müəllim də sözə baxıb mahnı yazır. Bəli, bəli, sözü o qədər dəyərlidir ki. Ser onun lirik forması olsun. Gözəli görməsən, sonra nədər bəst edilir. Gene gözəli görəsən, bəst edilir. Mən burada Röyadan bir şey soruşmaq istəyirəm. Bax, bayaqdan danışırıq, Röya, sənin nə böyük sevgin var Niyaməddin müəllimə. Repertuarında bir çox müğənnilərin mahnıları var. Sənin nə cəb repertuarında Niyaməddin müəllimin mahnılarından birini oxumamısan? Sizə bir söz deyim. Deməli, pandemiya vaxtında, 4-5 ay bundan öncə, biz xəstələndik və evdə hamımız ailəlikcə bağlandıq. Və bir-bir YouTube-dan ən sevdiyim mahnıları indirmişdim də evdən çölə çıxmıram. Niyaməddin müəllimin mahnıları o da getdi. Muxtara zəng vurub dedim ki, niyə mən həyatımda ondan bir bəstə yoxdur, onun əsərindən. Dedi ki, hansını istəyirsən start verək. Biz bir mahnı aranjman etdik. Sonra zəng vurdum Niyaməddin müəllimə. Stresdə, qorxa-qorxa. Dedim ki, salam Niyaməddin müəllim, sizi narahat edən Röyadır. Hə. Dedim ki, müğənni Röya. Hə, lap yaxşı. Və pauza ilə danışır. Nazim deməyə deyir ki, qoy selektora. Qoy selektora, başa düşək səni tanıyır, yoxsa tanıdı, tanımadı. Mən qoydum selektora, mən deyirəm ki, Niyaməddin müəllim, mən sizin mahnınızı oxumuşam. Sizdən halallıq almaq istəyərdim, görüşmək istəyərdim. Ürəyin istəyib oxumusan da, oxu. Hamı oxuyur onsa mən mahnılarımı. Amma mən bilmirəm ki, Röya Röya xanımdır. Mən dedim ki, çox sağ olun, təşəkkür edirəm. Mən sizdən bir yerdə çəkiliş etmək istəyərdim falan. Dedi ki, mənim artıq o ansamblım hamısı dağılıb, yoxdur. Kişi məni yola verdi əməlli. Boy verdim, belə gözlərim dolub. Nazım verir. Bax, Azərbaycanda bir adam tapıldı ki, səni tanımadı. Tanımadı. Sonra bizim bir dostumuz... Özdə hamının tanıdığı bir adam sizi tanımadı. Sonra bizim bir dostumuz var, Niyaməddin müəllim də çox sevir o da. Mən ona zəng vurdum, başa düşdü ki, mən onu ağlamaq tutub, dedi ki, sənə söz verirəm, staj eləyəcəm, narahat olma. Sonra biz görüşəndə mən qucaqladı, öpdü, dedi ki, valla anlamamışam o sənsən. Ona görə dedim ki, yəqin bir dənə qızdır, mən oxumaq istəyir. Ağlıma dir gəlməzdi ki, sən mənə zəng vurarsan. Amma əslində, mənim yaşım kiçik olsa da, mən siz sənətkarlarla böyümüşəm. Yəni, mən sizə zəng vurmasam, haçan zəng vuracam, kimə zəng vuracam. Ona görə də bugün istəyərdim mahnı ifa edim. Sənə də yer olsun. Sən daha. Axtarma məni,
Ama biz öz tərzimizdə eləmişik. Aa, oxumusan o mahnını. Gecə 4-də onu tez-tez master eləmişik bu gecə. Bu gecə, veriliş üçün. Bravo. Ay, sən nələr eləmişsən? Buyur səhnəyə. Eşk olsun. Niyamətdin müəllim, sürprizdir ya. Röya sizin üçün sürpriz edir. İlk dəfə eşidəcəyik hamımız. Mətənət həm hələ yalvarma, sevgilim var onun. Onlar çok güzel ifa. Bütün manları gösteriyor. Röya'dan sonra... Bu da benim için bir sürpriz oldu. İskender'le özellikle. Röya, buyur. Buyur. Güzel, kısa bir müddette. Özel hazırlaştık. Bütün giyimle bu mahnıya göre. Saat 7'de bitti bütün. Bilmiyorum şimdi bugün nece seslenme olacak. Sizi çok seviyorum. Sizinle bir gecede iştirak etmek benim için çok büyük gururdu. Nimettin müəllim, ben sizin ellerinizden öpürüm. Her nota göre. Çok sağ olun. Sizi çok sevirik. Teşekkürler. Hoş görüşürüz. Çok sağ ol. İştirakın için bu mahnını mütləq artık başta okumağa. Hara çattın, orada oldun oku bu mahnını. Çok güzel nefes vermişsin. Çok sağ olun. Çok teşekkür ederik. Mahniye göre de minnettarım. Teşekkür Röya. Respublikanın halk artisti. Gözelimiz Röya. Teşekkürümüzü bildiririk. Ve devam edelim. Mətanət Hanım, eyvallah. Oturun orada, ben de burada bir defa hiç olmasa. Siz de... Yok, oturun burada. Mələkə Hanım, bayağı sizin bir maraqlı hadiseleriniz vardı hayatınızda. Yok, ben indi neyi demek istəyirəm? Bayağı sözden söhbət düşdü. Söz özü aslında bir musiqidir, şehir özü, musiqidir. Doğru dediniz ki, söz olmalıdır ki sözden musiqi yarana. Bir de görürsünüz ki, lirik bir musiqidir, hiç uygun gelmeyen. Veya da ki, oynaq bir mahnıdır, ölmeyden, zatdan belə, hiç uygun gelmir. Söz əmələ gəlməlidir, söz özü bir musiqidir. Onun üzerinde... Mahnı musiqi əmələ gəlir. Çünki söz onu tələb eləyir. Bax, Niyamətdin müəllimdə mahnılarının tutulmağında da təbii ki, musiqi əsasdır. Ona görə ki, sözü sevir. Sözü bilir. Şeiri bilir, şeir yolunu bilir. Hətta bəlkə tamaşaçılar bilmir bunu ki, Niyamətdin müəllimin çox mahnıları var ki, sözlərini özü yazıb. Soruşsaz, elə aktor kimi nə qədər şeirlərindən söyləyər, özü yazır sözləri. Yəni, bu da... Yox, amma şairliyiniz var. Yox, təbii ki, bu bilirsiniz, belə bir şeydir ki, bu sənət. Musiqi əmələ gəlsin, söz olmasın, ürək olmasın, səs diksiyası olmasın, söz diksiya olmasın. Bu tamam, birlikdə o tamamlanır. Məlikə xanım, o qədər gözəl anladınız. Bir şey deyim sizə, qəşəng şeirləriniz var sizin. Bax, sözdən danışdınız, şeiriyyatdan danışırıq. Bəlkə ürəyinizdən keçən qəşəng bir şeirlərdən Niyamətdin müəllimin şərəfini elə bu dəqiqə səsləndirəsiniz. Məsələn, Bəxtiyar Vəhabzadənin bir şeirini oxuyursunuz. Mən bu həyat yollarından addımlarımla deyil, əqidəmlə keçirəm. Bu insan da əqidəsi ilə həyat yollarından keçir. Bəlkə o şeir... Bugün amma buna Bəxtiyar müəllimin şeirlərini çox sevirəm. Bəxtiyar müəllim də Niyamətdin müəllimin sənətinə çox böyük hürməti var idi. Niyamətdin müəllim də həmişə doğru düzgün sözlərə müraciət edib. Yəni ki, tamamlanan sözlər, yəni qafiyə doğru gəlsin, yox. Söz xətirinə yox. Demək istəyirəm ki, həyat, sən nə qəribəsən? Kim sənlə doydu getdi? Gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olarmı? Çoxun, azın da şirin, həyat... Qışın da şirin, həyat, yazın da şirin. Cürbəcür yazılar var ömrüm varaqlarında, həyatımın qayğısız, fərəhli çağlarında qədrini bilməmişəm. Hələ nə var ki, ömrüm qabaqdadır demişəm. 30-dan atlayınca, gündə 30.000 kərə başımı yellədirəm hədər keçən illərə. Həyat, sən nə şirinsən, ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən, yalnız bilənlərinsən. Bax, bu sizə aiddir, sizə aiddir. Mətanət xanımın bir mahnısını dinləmək lazımdır. Nə oxuyacaqsınız? Yalvarma sevgilim, yalvarma mənə. Bir də görüşünə gələn deyiləm. Biz bugün bu işimizi başımızı itirəcəyik bu sözlərin və mahnılarının qırmısan qəlbimi sən bilə-bilə, daha o üzünə
gülen değilim. Daha bir Nihamettin Musayev bestesi. Bəli, bəli, bəli. Dönen değilim. Nihamettin Məlim. Mahlar için, hamısı için. Musiqisi buyurun sənə. Valla Nihamettin müəllimin, bilmirəm, aurası deyə çöküb bizim almasa. Çünki o qədər gözəl insandı ki, o qədər. Bax, təsəvvür eləyin, görün bu boyda böyük sənətkar illərlə də bu sənətdədir. Bir dəfə onu özünü dartmağını görmədik. Bir dəfə özünü belə böyük-böyük aparmağını görmədik. Həmişə böyük insanlar, həmişə belə bir böyüklərin sözü var, deyil, böyük insanlar. Həmişə sadə olurlar. Var olası. Allah sizə can sağlığı versin. Nihamettin müəllim. Biz sizin hamımız tələbələrinizik. Sizin bax o yaratdığınız mahnıları gözü bayaq röyədə oxudu. Hamımız oxuyuruq. Sizlər də var olun ki, o nəğmələri ürəkdən elə gözəl ifa edirsiniz. Da mən bir daha sevinirəm ki,
doğrudan da necə gözəl bir yüksək sövqünəni bana ifa edir. Yaşayır başlar. Sağ olun, Niyam müəllim. Çox sizin ürəyiniz var olsun. Sağ olun. Niyam müəllimin musiqilərindən danışırıq, ifasından danışırıq. Və burada dünya sənin, dünya mənim, dünya heç kimi mahnısından ayrıca danışmamaq olmaz. Elə bil ki, bu mahnı Məmməd Araz'ın sözləridir. Və elə bil ki, o sözləri o yazanda siz Məmməd Araz'ın yanında dayanmışdınız və onun ruhunu o qədər o mahnıya çəkmişsiniz. Və bu mahnıdan bizim Ulu Öndər çox təsirləndi. Filarmoniyada Məmməd Araz'ın yubileyi keçirilərkən və həmən günü dedi ki, Niyaməddin Musayev Naxçıvan Respublikasının əməkdar artistidir. Və adlar bərpa olunsun, ona birbaşa xalq artisti və doğrudan da bu hadisə verildi. Və bir maraqlı məqam da var ki, bu mahnının giriş hissəsi 2 dəqiqə 20 saniyədir. Bu qədər uzun giriş. Ha, çünki o təsir. Bu mahnı haqqında. Çünki o dünya sənin, dünya mənim birbaşa o başlasa, onun fəlsəfəsi açılmır. O insanlara hazırlayır o lirik. Darararay, darararay. O hissə ki var, o giriş dediniz. O insanı duyğuların hazırlayır ki bu nə olacaq? Bu nəğmə nə olacaq? Hansı sözlər olacaq? Bu cür gedir. Ondan sonra ritm başlayır. Ritmlə başlayanda da sözlərlə o Rauf Bəstəkardı da bu nəğmən yazılışın çox gözəl bayağı da qeyd elədi biraz öncə. Sözlə musiqinin gərək fəlsəfəsi, açılışı olsun, düz olsun, tamamlansın. Ona görə o birinci oradan yer. Məsələn, biraz öncə Yusuf müəllim o Röya Asambılın yaranmasından danışdı. Dedim, ay Yusuf, bir Röya sözləri yazqına. Bir asambl yığmaq istəyirəm ki, belə düzəltmək istəyirəm. Dedi, baş üstə. Sözlər də elə gözəl yazıldı, asambl yarandı. Neçə konsert keçəndən sonra rəhmətli Bəxtiyar Vahabzadə ilə maestro Niyazi, deməli, çölə çıxırlar da mən içəri girirdim. Planımanda rastlaşdıq. Dedi, Niyaməddin, dedim, salam ələküm, dedi ki, salam ələküm. Dedi, Niyaməddin. Mən asamlı o qulaq astım, çox gözəldir. O röya sözü, niyə asamlılarını röya qoymuşsan? Dedim, Bəxtər müəllim, gələcəkdə röyalarda olacaq. Ona görə də mən röya qoymuşam. Belə bax, dedi, hə, dedi, çox gözəldir, hamımız röyalarda olacaq. Bax, belə. Yusuf müəllimin o röya yazması, gör necə sözlə musiqinin bir vəhdətidir, açılışdır. Başta, indi bu baxımdan da, O talandı torpağımız da bayağı qeyd elədi. Dünya sənin, dünya mənim də. Məsələ, indi oğluna yalvarma sevgilim. Bütün mənim mahnılarımda söz tamamları, siz Zemfirə xanımın sözləri hansı olur olsun. Məsələn, o vaxtı konsertlər olurdu, dövlət konsertləri Məlikə xanımla biz çıxırdıq. Ya o məndən qabaq çıxıb şeir deyirdi, Mən fikirləşirəm, yəni bu mahnını o şeirdən sonra oxumaq lazımdır. Ya o, mən çıxandan sonra elə şeir deyirdi, o tamam, bir-birini tamamlayırdı. Oradakı dinləyicilər də gördü ki, doğrudan bir-birini tamamlayır. Gərək, musiqi yazılanda şeirə, gərək onun fəlsəfəsini, şeiriyyəti hiss eləyəsən. Əgər şeiriyyəti sən duymadın, hiss eləmədin. O yazdığın nəğmələr də tutmayacaq. Onun hamısı Niyaməddin olar. Elə olacaq. Yox, doğrudan da Niyaməddin müəllim sözü o qədər önəm verir ki. Özdə ki, hər hansı bəstəkarların, hər hansı şairlərin sözlərinə də bəstələmir. Nərmən Həsənzadənin ürəyim sözünə yazmışsınız. Ürəyim. Aa, bak görürsən, mənim heç... Yadınızda deyil. Nərmən Həsənzadənin. Bəli, bəli, çox gözəl. O da görürsən, necə inanıya tutur o bir-birlərin. Məsələn, Çox nəğmələr, istər vətənpərvər nəğmələri olsun, el atası Yusuf Nəğməkarın. Bu da Yusuf müəllimin sözləri. Bəli, Azərbaycan prezidenti Yusuf Nəğməkarın sözləridir. Başa düşünsənmi? Çox vətənpərvər, Azərbaycanım Yusuf müəllimin sözləridir. Çünki Yusuf müəllim
doğrudan da o sözler heresi ne deyim mi öz çekişinde büyük bir çekidir. Gəlin davam edəyək Yusif Məlim. Bayaq da siz əlavələr eləmək istəyirdiniz. Mən o mahnı ilə bağlı əlavə eləmək istəyirdim. Çox maraqlı bir xatirədir, amma qısa. Deməli, Niyaməddin müəllim gəldi bizə. Birinci Qarabağ müharibəsidir. Torpaqlarımız işğal olunmuşdu. Dedi, ay Yusif, bu torpaqlarımız işğal olub. Bu ağır bir dərddir. Bunu biz vəsf eləməliyik. Sən bir sözlərinlə fikirləş görü, nə var şeirlərinlə, ya birin təzəsin yaz. Bu barədə ki, yəni biz qiyamətə qalmasın da, bu zülüm, bu dəhşət, bu işğal qiyamət gününə qalmasın. Biz qisasımızı ala bilək. Dedim, mənim gözüm üstə, əlbəttə, hamımızın dərdimizdir, biz torpaqlarımız azad olunmalıdır. Mən fikirləşdim, sonra birdən o fikirə gəldim ki, yox, bunu mən yazmayacam. Bəxtiyar müəllim nə qədər ki, sağdır, onun nəfəsi var və biz də atabala kimi idik də ondan, Niyaməddin müəllim də bilirdi. Amma Niyaməddin müəllim onların evinə getməmişdi. Arada çox ciddi pərdə vardı, amma mən gündə onlardaydım, o bizdə idi, belə idi də, atabala kimi. Dedim Niyaməddin müəllim, gəb eləyək, gedə Bəxtiyar müəllim gilə, mən ondan xaiş edeyim, bu barədə bir sözlər yazsın. Mən hələ yazacam, çox yazacam. Bəxtiyar müəllimin ömrünün ən belə kamil vaxtlarıdır. İstifadə eləyək bundan. Qoy Bəxtiyar müəllim yazsın onu sözlər. Bəxtiyar müəllimdən də bir dənədir. Niyaməddin müəllim də dedi ki, ay Yusuf, mən onlara getməmişəm. Evlərinə dedim, ay ki, gedək deyirəm, gedək də. Elə bil ki, mənəvi atamızdır yeri. Nəsə, Niyaməddin müəllimlə birlikdə getdik. Niyaməddin müəllim də sözün yaxşı mənasında çətin adamdır. Yəni, düşünür ki, nəyi etmək, nəyi etməmək. Amma məni eşitdi ki, düzgün fikirdir də bu, gedək. Getdi, Bəxtiyar müəllimimizi yaxşı qarşıladı, oturduq evdə çay. Dərhal çay gəlməlidir, meyvələr gəlməlidir Bəxtiyar müəllim. Böyük səxavət idi də. Dedim ki, ustad, belə bir fikrimiz var ki, birinci Qarabağ, bu Qarabağ müharibəsi zamanı uzmuşuq da müvəqqət olan, torpaqlarımız işğaldadır. Bu dərdi ağlamaq üçün, bu dərdi çağlamaq üçün Bəxtiyar nəfəsi lazımdır. Maqa, özün nəyə yazmışsan, ay oğul? Sən özün yaxşı şairsən, nəyə yazmışsan? Dedim, yox, Bəxtiyar müəllim. Mən də bildim ki, dirənəcək gözün yaz, ona hazıramaq. Dedim, yox, ustad yazmalıdır, hələ siz yazmalısınız. Biz ondan ötürü gəlmişik. Nəsə fikirlər, dedi, yaxşı. Yazdı da, qısa deyim də, bu çox maraqlı söhbətdir, amma qısa deyirəm ki, yazdı, sabahsı mənə zəng elədi ki, oğul hazırdır şeir, gəl bizə. Getdim, şeiri götürdüm, qiyamətə qalmasın şeirin adı belə. Özə dedi ki, sənə mən küllü ixtiyar verirəm, nəyi redakt edirsən elə oradan, nəyi düzəliş edirsən elə. Axır ki, budur. Mən də gəldim, Niyaməddin müəllimə sözlərimi verdim. Ta orada nə düzəliş oldu, olmadı, bir də dəyişdi filan, bunlar öz yerində, bunları demirəm. Niyaməddin müəllim onu bəstələdi. Bax, həmən o əzəmətli, tarixi bəstə. Orada bir azan səsi var, evlərdən azan səsi, bir günəsi olmasın. Bəli, bəli, bəli. İlahi, sən özün kömək ol bizə, ağ günləri gətir taleyimizə. Orada deyir ki, pozuldu haq nizamı, çatsın qisas məqamı, bu xalqın intiqamı qiyamətə qalmasın. Bax, bunu yazdı Niyaməddin müəllim və mahnı beləcə də alındı, mən o mahnını apardım Şəkiyə, yay idi, Bəxtiyar müəllim oradaydı, dinlədi, əvvəlcə çox düşündü, fikirləşdi, dedi biraz, axı yenilik, yenilik bu insan, bu sənətkar təpədən dırnağa yenilikdir. Yenilik çətin olur. Hər adam yeniliyi qəbul edə bilmir. Sonra o klipi çəkildi, Yusuf. Hələ, sonra onun klipi çəkildi. Maylə Murad Xanlı ilə Tahir Vəliyev, Allah rəhmət eləsin. Bəxtiyar müəllim zəng elədi mənə, telefonla danışdıq. Dedi ki, Niyaməddin, mən Ulu Öndərlə, Cənab Prezidentlə danışırdım. 10 dəqiqə dedi, sən o söhbətin gedib ki, qəbrəstanlıq göstərirlər orada şəhidlər üçün, qəbrin üstünə qar yağır, o mahnıya klipi verilir, o mahnıya qulaq asıb. Deyib, Bəxtiyar, bilirəm, bu sözlər sənindir, oxuyan da Niyaməddindir. Və onun musiqisi kimdir? Deyir, onun musiqisi onundur. Deyir, bu nə dəhşətdir, bu qəbrin üstünə qar yağır.
böyle tenha kabire. O kadar deyir kövrelmişti ki o klipe bakıp çok pis tersi. O melodiya da gelip ki onun özün tapmış değil o yere. Çok təsirli. Təsirli. Niyamettin müəllimin ifasında daha bir gözəl mahnıya gəlin qulaq asaq. Sözləri Telli Pənah kızına ait Unut mahnınıza musiqi yazıb Niyamettin müəllim. Çünki sayı çoxdur. Bilmirəm, o itirəcək onu ama siz... Çox yazılıb, amma bir mahnı üstündə daha çox dayanmaq istəyərdim. Biz bu sonuncu, bu qələbə soraqlı müharibədən 2 il öncə, 2 il, 3 il öncə də bir Zəngəzur şeirim var idi. Aha. 16-cı il idi. 2016-cı ildə. 2016-cı il. Onu şeir olaraq bir yerdə söylədim. Niyamətli müəllimin o qədər xoşu gəldi. Dedi, o şeiri mənə ver. Aha. Və bir də dedi ki, Zemfir xanım hazırdır, axır, o mahnı hazırdır. Yazılmışdı artıq diz şəklində. Deyir o, yəni şairimiz də buradadır. İnsan öz sözünə qulaq asan, nərdən düşünürsən ki, doğrudan bunu mən yazmışam. Nə istəmişəm? Yazdığım bu şeir nədir? Nəyin fəryadıdır? Nəyin üsyanıdır? Orada bir üsyan var. Orada bir fəryat var idi ki, bəsdir yatmışıq, artıq silah götür, qalx ayağa, yolumuzu gözləyir o torpaqlar. Belə de Zəngəzurdur. Zəngəzur haqqında yazmışam. Və Niyamətdin müəllim ona elə gözəl bir əsər yazıb, mən ona əsər deyirim. Yəni, mahnı deyil o, həqiqətən əsərdir. Amma Niyamətdin müəllim hazır olun, dedi, Əliş qızı, bunu nətər oxuyacaq? Bu necə oxunacaq? Yəni... Hələ müharibə zadı yox idi, amma elə bir üsyan idi ki, qalxaq ayağa, daha qalxmaq vaxtıdır, daha o zaman çatır. Məqamı gəldi. Məqamı gəldi. Sonra da Allaha çox şükürlər olsun ki, biz o qələbə sevincini qeyd eləyəndən sonra Niyamətdin müəllim dedi ki, biz o qələbiyə çağırdıq elə bir. Orada Zəmfirə xanım bir yer var. Deməli, mən fikirləşdim ki, bunu necə yazmaq lazımdır. Belədir ki, deyir ki, vətən söylədiyin, torpağdı, daşdı. O yerlər gözümdə bir damla yaşdı. Vətən çağıranda dilim dolaşdı. Silah götür, ay eli oğlu ayağa dur. Darda qalıb yol gözləyir, Zəngəzur. Mən bu sözlərə baxdım, doğrudan da gördüm necədir ki, mən düşündüm ki, illərlə biz devlət qurmuşuq, sonra bizi parçalayıblar. Devlet olabilməmişik. 200 ildi belə. Neçə yüz illərdir. Bu da ki, Şəb-i Hicranla mən başladım. Şəb-i Hicran yanar canım. Tökər qan çeşmi gör yanım. Oyadar xalqı əfqanım. Qara baxdım oyanmaz mı? Ondan sonra, o, bu kompozitdən sonra musiqi gəldi. Bu cəngi aslında bir ha, sözle tamamlandı. Sonra deməli Müslüm Maqamayevin Azərbaycanım mən sintez elədim ora. Kompozisiya qoydum. Oldu böyük bir gözəl bir nəğmə əsər oldu. Və yerinə də düşdü. Və bütün vətənpərvər insanlar ki var, xalqımız ki var, onları təzədən oyatmak ki bizim Zəngəzurumuz var. Bəli. Yani görürüz, silah götürün. Çağırış. Çağırış. Çağırış yerine düştü. Evet. Niyamətdin müəllimle bizim təbii ki yaradıcılıq əlaqələrimiz çoxdan olub, çox sıx olub da. Bir dəfə də dedi ki, biz qastrola gedirik, Orta Asiya gedirik, Özbəkistana filan. Bəs belə bir gözəl şehir olsaydı, şey eləyərdik, ya, onu bəstələyərdik də. Mən yazdım Özbəkistan torpağında. Ay, sağ olun. Nəsə sonra getdilər, oxudular o Özbəkistan torpağında. 80-ci il idi. Sonra mən fikirləşdim ki, elə məsləhətimiz belə oldu ki, bəs Azərbaycan torpağında, birinci ilə buradan başlamaq lazım. Haq demiş aqil babalar, dost gəlişi bayram olar. Biz gedərik, röya qalar Azərbaycan torpağımız. Və Azərbaycan torpağı mənası da belə yarandı. Azərbaycan torpağı belə yarandı. Çoxdur bizim xatirələrimiz. Niyamətdin müəllimin hər bir musiqisini, istər şeirləri, şeirləri və o şeirlərə bəstələn musiqilərini araşdıranda görürsən, hamısında fəlsəfi məna var. Çox. Yəni, orada bütün hissələrin mənası var. Yəni, nədən nəyə keçid və bu doğrudan bir araşdırma mövzusudur. Niyamətdin müəllim təkcə musiqisini,
musiqi yazmayıb, şeir bəstələməyib, indi ifasını hamı bilir. Eyni zamanda filmlərə çəkilib və filmlərdə əsas qəhrəmanların xarakterin açılmasında Niyamədin müəllimin səsi böyük rol oynayıb. Və bu filmlərdən birində kadrda görsənir, başqalarında isə kadr arxasıdır. Gəlin o filmlərdən fragmentlərə baxaq. Anama deyim, anama deyim, balası gelen, dağlar eden, gözleri gülen, gülen, gülen. Dağlara değil, dağlara değil, çekmesin birden dumanla perde, dözmerem derde, derde, derde. O dünya sirli dünya, sirleri dürlü dünya. Bu dünya sirli dünya, sirleri dürlü dünya. Gelmiş yaşa gideyim, gelmiş yaşa gideyim. Herimiz bilir dünya, herimiz bilir dünya. Deyirəm düzəl dünya, deyirəm düzəl dünya, düzəlmir gözəl dünya. Bir halal qazanç paya, bir halal qazanç paya, uzanır yüzəl dünya, uzanır yüzəl dünya. Baxdıq fragmentlərə Niyamətdin müəllim. Mən əziz qonaqlarımızdan xahiş edirəm ki, bir qədər də qeyri-rəsmi danışaq Niyamətdin müəllim haqqında, Rauf müəllim. Yəni biz bayaqdan yaradıcılıq, mahnılar, bunlar əla. Hə, onu ancaq siz danışa bilərsiniz, Məlikə xanım. Mən qorxuram danışmağa. Deyir ki, mən buğa bürcünəm. Dedim qadından buğa bürcünə, buğa kişi bürcünə. Yox, eyvallah, məni görəndə deyir, mən buğa bürcüyəm. Səni görür, deyir, əkizlər bürcüyəm. Bilmirəm, bu bürcünə hələ də bilmirik. Deyim sizə ki, Niyamətdin müəllim çox gözəl nərd oynayır. Aha. Biz səfərlərdə zadda olanda domino da oynayır. Dominonu qəşəng oynamır. Amma nərd çox yaxşı da. Yox, məni akalay makalay alladır məni. Yox, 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 inanmayın. Söhbət bu deyək. Bax, bir də gördüm ki, domino oynayır. Aa, altı qoşa yoxdur, gizlədib altında. Necə, nə qədər gördük? Yəni ki, nərddə hamını udar. Amma Niyamətdin müəllimin belə sehirbazlığı da var. Daşları gizlədmək. Oyun bas. Mən də fikirləşirəm ki, elə bəlkə nərddə də belə şeylər eləyir, xəbəri yoxdur o nərd, mən nərd oynaya bilmirəm. Bir mən danışım. Nərdlə bağlı bircə söz deyim ona. Deməli, bir dəfə yarış keçirilir, mən də oturmuşam, da Niyamətdin müəllim mən oynamaram, çünki çox güclə oynayır nərdi. Bir-bir hamını udur bir-bir, bir 5-6 adam udulub durub qıraqda. Hamısı da boynun büküb ki, biz neyin, niyə qalib budur. Birdən biri hirsləndi belədi, zər tutursam. Zər tutursan, stəkən gətirin, stəkənlə atacaq. Bu vaxt Niyamətdin müəllim qayıtdı ki, nə olar? Ona gəlin gedək mağazaya, nərd alaq. Əgər üstündə stəkən da verirlərsə, onda gələk stəkənlə atacaq. Deyim, qəşən yoga ilə də məşğul olur. Biz 2001-ci ildə Azərbaycan televiziya günləri keçirilirdi, dövlət tədbiri idi, Kipirdə idik. Onda Mailə Muradxanlı, Allah rəhmət eləsin, AzTV-də ədəbi dram verilişlərinin baş redaktoru idi. Biz səhərlər görürdük ki, Niyamətdin müəllim özünə çox yaxşı qulluq eləyir. Onu da deyim, bəli, bəli. İdmanla məşğul olur. İdmanla, səhər tezdən nə durub
gedir dənizin qırağına, dənizdə. Yok aynen. Bir de gördüm Nayla xanım məni çağırır ki, hamını yığıb bir dənə gəlin, sabah səhər səri gəlin baxın görün nədir. Görür ki, Niyamettin müəllim oturur. Yoga pozasını alıb. Yoga pozasında, hə. Bax, çok güzel. İndi də Niyamettin müəllim bayaq yeməyinə fikir verir, elə deyil mi? Sonra idmanın özünə də yürüşə çıxır. Sən nə gözəl sözü, bədən tərbiyəsi. Bəli. O uşağı tərbiyələndirən kimi, onu özü tərbiyələndirən kimi tərbiyə edirsən də, bədən də aşıb daşanda onu tərbiyələndirmək lazımdır. Sağlam bədəndə sağlam ruh olur. Aşıb daşanda onu tərbiyələndirə bilmirəm. Biz bir dəfə də bulvarda idmanla məşğul olur. Biz də axşam qızım, mən, bacım zat gəzirik bulvarda. Bir də gördük Niyamettin müəllim gedir. Tez-tez, ritmik. Çağırırım Niyamettin, biz dostuq, bir yerdə çörək kəsmişik. Niyamettin müəllim tanımırız o bizi, gedir, gedir, baş alıb gedir. Burada doğru baş alıb gedir xəyalı. Deyirəm, Niyamettin müəllim, dayan, pozursan idmanımı. Gedir, deyirəm ki, biz Niyamettin müəllim oturaq burada çay içəkdə, biraz istirahət ilə. Yox, getdi, getdi, sən pozursan, qoymursan idman eləyəm. Boşum gəldi, oturdu, elə bilir ki, çayı boşum gəldi, oturan kimi, çox qanı qara, bilirsiniz də. Qanı qaraldı, sən mən bugünkü idmanımı pozdun. Boşum, siz oturun, mən getdim, davam eləm, amma daha gəlmə, gəlmə, dağım ki, özüm gedirəm. Mələkə xanımla doğrudan da o yoldaşlığı, xanımlığı, bütün o müsbət insanı keyfiyyətləri Mələkə xanımda mən neçə illədir. Orada yekə xanı olsun, ondan sonra özün yekə göstərsin. Bir kaprizli şeyler, böyle şeyler görmürəm. Allah'a da inanan adamdır. Bir gün həmişə gedirdik Mir Mövsüm ağanı ziyaret eləməyə. Dedi gedəm Mir Mövsüm ağanı ziyaret. Dedim iki gün bundan qabaq gedmişik, ziyaret eləmişik. Dedi bir də gedək də, ürəyində nə arzu varsa tut, Allah onu sənə yetirər. Dedim mən yaxşı gedək. Getdi bu aşağıda, mən yuxarıda, demək fırranam. Ziyaret edirəm, o daşı öpürəm. Dedim, ay Allah, mənə 100 min pul yetir. 150 min. Elə dua qəbul olunmur. Oldu. Yanında görə olacaq. Çox maraqlı, dedim, ay Allah, mənə 100 min pul yetir. Yəs olun. Duamı elədim, çıxdım, gəldim. Mələkə xanımın da gəldi evə. Mənə deyir ki, mənim bir arzum var idi. Mənim çox bir şey ehtiyacım var idi. Mən dua elədim də, görüm də Mələkə xanım, sən mənə məcbur gətirdin bu gün bura. Görüm bu arzum yerinə yetirək. Sən ki, bu qədər Allaha bağlısan. 2-3 gün, inanın, xadno günü gedirdik. Bir həftə keçməmişdi. Hə, keçməmişdi. Üçüncü gün mənə zəng elədi ki, Mələkə xanım, bəs mənə dövlət prezident ev bağışlayıb. Ev verdi. Qapazı vırdım başıma gəlb. Yenə 1 milyon da. 100 min deyə deyirdi sən. Amma mənə Koko Mademoiselle duxu da gətirdi. Mələkə xanım, sizə ziyarətgah getmək lazım. Bir gün sizə qoşulub gedəcək. O qədər güldüm mən, deyir, Əliş qızı, elə peşman oldum. Denən 1 milyon verdim. İnanırsınız ki, mən yollarda qastrollara gedirik. Mən dualar oxuyuram, oxuyuram, bu baxır. Yol boyu mən çox dualar oxuyuram. O maşını vuranda, maşını vuranda. Şək gətirib, onda da aparanda. Dedim, bax, burada belə görüm arzum. Dedim ki, mənə baxır gözümdən yaşaxanda, gülmək kimi də. Dedim, şək gətirmə. Bax, maşını vurmuşdun, ha. Şək gətirmişdin, vurmuşdun. Deməli, onun Niyamettin müəllimin məşhurluğu haqqında, sənətindən danışdı, onsuz da danışmaqla da bitən deyil. Bir maraqlı əhvalat deyim. Təbii ki, çox məşhur adamdır bu. Hamı tanır, özü də uzaq məsafədən. Yanından, böyürdən, arxadan. Hamı bilir ki, o Niyamettin Musayevdir də, uşaqdan böyük. Qədəbəyə gedirik, hərəmizin bir 31 Volga maşınımız var, o vaxt təzə gələn vaxtlardır. Hələ onda Bakıda 3-4 dənə 31 var idi, biri ondaydı, biri məndə. Məndəki qar 31 idi, ondakı ağ. Qədəbəyə gedəsiydi, Niyamettin müəllim dedi ki, onda bir maşınla gedək. Mən uzaq səfərə gedəndə özüm sürməliyəm ki, yatmayayım da, rahat gedək. Niyamettin müəllimin 31 ilə gedəsi olduq. Deməli, yolda gedirik, bir də gördük, qəşək böyürtkənini, yamyaşıl bir təbiət filan. Dedə, yüz qoy saxlayaq burada, bir böyürtkənindən yəyək də yolda gedirik. Şamaxıda. Şamaxın, ay sağ ol. İndi orada biz böyürtkən yerik, qəşək böyürtkənini. Çox təbiəti gözəl bir vaxtıdır. Həm də dincəlikdə bu qədər yol gəlmiş. Hələ gedəcəyik qədəbə. Qardaş, birdən bir
deməli 06 markalı bir Jiguli gəlir. Olardı bir 100-lə 120 ilə gəlirdi bax belə. Ağzına da dolu ailəsi, uşağı sürəndə bir polkovnikdir. Yəni hərbiçidir, hərbi polkovnikdir. Birdən pəncərədən qışqırdılar. "Hey Niyamətdin, Niyamətdin, Niyamətdin" deyəndə qabaqda da bir pavarot var, yəni dönəcək var. O döngəni dönmək üçün görməlidir bunu. Artıq hamı Niyamətdinə baxır, yolu görmür. Bir də gördük ki, maşın döngədən keçdi, düz dönə bilmədi. Meşədir yaxşı. Qalxdı meşənin üstünə Jiguli. Allah, Allah. Ağaçların üstündə dayandı Jiguli. Bir adamın burnu qanamamışdı. Qaça-qaça getdi, indi Niyamətdin çatırıb biri. Polkovnik, utanmırsan sən? Bu cəmaatı qırmışdın. Zəhrimar Niyamətdin, azar Niyamətdin. Nə Niyamətdin? Hə, Niyamətdin, Niyamətdin salmışsan. Cəmaatı öldürmüşsən. Öldürdün cəmaatı, hə kişi. Biz nə çıxmışıq o yolu qıran bir ölkə yeri, hə kişi. Bizi sən günaha batırdın, belə şey olar filan. Nəsə, heç nə olmadı da orada, salamat qutardı. Niyamətdin mənim çox gözəl maşın sürürə, bilirsiniz. Ha, ha. 30-la gedir yolu, 20-30-la. Başladı. Allah haqqı, bütün tədbir qalır yarı-yarım üçün. Əziz qulaqlar. Başladı. Bugün biz... 70 bağa kimi maşın sürürsən. Onun acıqlanmağını gördü zəniyyət edirdi. Axı, belə olmaz. Görürsünüz, bu niyə çox istəyirəm? Qışqırıqsız deyil. Axı, belə olmaz. Bugün biz Niyamətdin müəllimin ötən günlərinə qayıtdıq. Böyük məmnuniyyətlə, gözəl qonaqlarla birlikdə. Hamınıza bura qədər gəldiyiniz üçün təşəkkür edirik. Və Niyamətdin müəllim, var olun, yaşayın, yaradın. Musiqiniz sevilir, ifanız sevilir, bəstələriniz sevilir. Bir insan kimi hər kəsin sizə hörməti var. Var olun. Sağ olun. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Sağ olun ki, diqqətinizdən qaçmamışam. Sənətimə, şəxsiyyətimə hörmətiniz var. Mən bax sənət dostlarıma, hamısı mənim canım qurba. Rauf, sənə canım qurba. Sən gözəl nəğmələrim var. İstəyir Zeynfirə xanım, istəyir Məleşə xanım. Niyamətdin müəllim, mən sizə can sağlığı arzu edirəm. Həmişə sənətdə var olun. Dostluqda var olun, Azərbaycan torpağında var olun. Belə xatirələrimiz də çox-çox olsun. Ancaq can sağlığı, can sağlığı, can sağlığı. Çox gələn müğənnilərdən Mətanət xanıma da, Röyə xanıma da təşəkkürümü bildirirəm. Sağ olsunlar ki, gəldilər. Siz özünüz bu sevgini qazanmışsınız. Bir kəsi məcburi heç hara gətirmək mümkün deyil. Sizin adınızı eşidən hər bir kəs mütləq sevgi ilə orada olacaqam dedi. Yaradıcı adamları təbliğat olunanda, onların bir daha ömrü artır. Bəli. Yəni, sənət nə qiymət verir. Amma ögəy doğmalıq olanda biraz görsən ki, o özünə qapanır. Ki, niyə belə, çox kövrək olur. Niyamətdin müəllim, var olun. Çox sağ olun. Siz tarixdə yaşayacaq sənətkarsınız, siz iz qoyan sənətkarsınız və biz sevgi ilə bugün ötən günlərin bir buraxılışını sizə həsr etdik. Hörmət tamaşaçılar, verilişimizin sonunda Niyamətdin Musayevin ifasında Kölgəm Qədər mahnısını dinləyəcəyik. Sözləri Bəxtiyar Bahabzadənindir. Sizinlə isə sağollaşırıq. Salamat qalın, əziz tamaşaçılar. Görüşmək ümidi ilə.